Hürmetli kuzatuvçular, Bağat Hafta Sauda kanalının abunatçıları, bugün 8. oktyabr 2024. yılı saudamız növbətdəki çok asfiyet 2019. yılı şəhb çıxarılığına Nexus 3 avtomobili oldu. Maşınımızı ilə Bağatdan Umar atamıza verdik. Naxt pula 105 milyon son pula verdik. Təbrik edirik ata, yaxşı günlərə bir xayırlı maşın olsun. Yaxşı günlərə yaxşı işləsin. İlahi Muhammedləriniz kəsib olasınız. Hə, İlahi Muhammed kanalı yəsin. Sağ olasın, sağ olasın. Həmcə işləyə görə çevərin. Bir gərəkdə. Yaxşı. Sizə ata bir duam kılıp versəniz. Olmayı xarım. İşləyin Muhammed tapdaşım. Yaxşı günlərə yarım olasın. Allah haqqı. Ətkanız yəsin ata, sizə yaxşı günlərə xayırlı bir dövlət maşın olsun. Təbrik ediniz. Rahmet, rahmet. Bir gerek de kulağına sağlık. Dostlar güzel sizlerinizin kül satka maaşımız 2019. yılı şəhb çıxarılığına Nexus 3'imiz çok asibiyet 76.000 preve götürdü. İdeal sasını da avtomobilimiz. Diske zorla anla koyduğuna 105 milyon sonra verildi. Bağat. Bağat'a satıldı maşımız. Bağat hafta sevda da. Geseniz lan şimdi zor, çıraylı sodaklı verimiz. Maşınlarımız köp. Her kıl turdaki avtomobil lazım mevcut. Avta kredi, avta barter, nah, basasını sodan azalcı. Maşınlar sodası. Böyle hatta kulağına sağlık. Benim ona gələ bilərsən. Nexiyalarımız var yan tərəfimizdə. Maşın köm. Rəhmət. Like basıb abunə olursunuz. Növbəti soraq qalanıb. Rəhmət.